Deyirsən məni dindirmə, məndə əsəb var. Məcbur edən nədir səni, bəlkə tələb var. Heç nədən ağlamaz adam, səndə səbəb var. Yaxşı düşün, yaşlı qoyan gözlər kimdir? Heç mi sual vermədiniz, soruşmadınız mı? Kimsə bəyənməyənlərin özləri kimdir? Bu barədə cürət edib danışmadınız mı? Üz-üzə qoyan düşman edən bizlər kimdir? Üz-üzə qoyan düşman edən bizlər kimdir? İdare olmursan özündən utanırsan, gör bir özün yatırsan, özün oyanırsan, razılaşırsan, ne deyirlər inanırsan, beyni ve yerden bu kadar sözler kimdir? Heç mi sual vermediniz, soruşmadınız mı? Kimse beğenmeyenlerin özler kimdir? Bu barədə cürət edib danışmadınız mı? Üz-üzə qoyan düşman edən bizler kimdir? Üz-üzə qoyan düşman edən bizler kimdir? Bəzən adam xəyanətdən alır qoxsunu, əziz dediyi adam qarışdırır yuxsunu. Boşuna keçirtməsəydi vaxtının çoxsunu, evdə keçirtsə bilər əzizlər kimdir? Heç mi sual vermədiniz, soruşmadınız mı? Kimsə bəyənməyənlərin özləri kimdir? Bu barədə cürət edib danışmadınız mı? Üz-üzə qoyan düşman edən bizlər kimdir? Üz-üzə qoyan düşman edən bizlər kimdir?